Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Avqustun 15-i saat 16:20-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri taktiki pilotsuz uçuş aparatı vasitəsilə Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu istiqamətindəki mövqelərimiz üzərində kəşfiyyat tutuşları keçirməyə cəhd göstərib. Bu barədə Publikasiya Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, düşmənin növbəti puası hava hücumundan müdafiə bölmələrimiz tərəfindən dərhal aşkar olunaraq məhv edilib.